Hacı Əbdü qaynar qazana müsahibəsində bildirib ki, Tamerlan Qarayev bizə zəng elədi ki, erməni vertolyotunu filan vaxtı vurmaq lazımdır, oradan keçəcək. İçərisində də erməniləri heç birini sağ vurmursuz deyir. Sonra vertolyot vurulduqdan sonra bildirib ki, vertolyotdakılar Azərbaycanlılar imiş. Bu da hadisə də baş verib 1991-ci ilin noyabrında. Noyabrın 20-də. Sizin Hacı Əbdülün bu fikirlərinə münasibətiniz necədir? Yəni Qatır Məmmədin və digərlərinin Azərbaycanın Çinli yüksək məmurlarının yerləşdiyi Mi-8 vertolyotunun vurulması olayında Tamerlan Qarayevin tərəfindən əmr verilməsi nə dərəcədə bu? Bu çox məsuliyyətli bir bəyanatdır və yaxud da açıqlamadır. Niyə birinci Hacı Əbdül Allah adamıdır, bunu 25 il saxlayıb sonra indi deyil. İkinci, bu yaxşı olarsa sual ola verəz. Mən buna bir mənalı cavab verməyə heç sürə öz üstümə götürmürəm. Şəxsən, mən elə bir şey bilseydim, o boyda cinayəti 25 il saxlamazdım. Aklımda deyərdim. Amma yaxşı olar ki, yenə o müraciətlə siz elə Hacı Əbdülün özünə ünvanayası bu sualı cavab verir. Sadəcə olaraq mən bir şey deyə bilərəm ki, biz həmin hadisədən bir ay öncə, yəni oktyabrın 20-si 1991-ci ildə mən bəyanat yaymışam. O bəyanatın da surətini ixtiyarı var, sizə verə bilərəm. Ki, mənim aldığım informasiya, mən onda adicə deputat idim, parlamentin deputatı. Aldığım informasiyaya görə, Qafqaz hərbi dairəsində söhbət gedir, generallar belə biraz yiyib içib, kefləri xoş olan vaxtı yiyib, yaxınlarda Azərbaycanda üzdə olan, yəni tanınan dövlət, hökumət və müxalifət nümayəndələrinə qarşı təxribat törədəcək. O vaxt 27 il bundan öncə mən onu elan eləmişəm. Parlamentdə də hamısı da idi. O dövrdəki təhlükəsizlik orqanları, prezidentin özü, o dövrdəki Milli Təhlükəsizlik Nazirliyi boğucu idi ki, buna reaksiya verir. Özdə mən bir vakit pısıqçı deyəm, bir də açıq elan eləmişəm, bəyanət yaymışam. Parlamentdə mitingdə demişəm, reaksiya olmuyor. Amma çox təəssüf edirəm, hər halda o vertolyotda uzağa gedən, həyatını itirən insanlarımız çox dəyərli insanlarımız, çox dəyərli. Mən şəxsən rəhmətli Məmməd Əsədovu tanıyırdı, İsmailzadəni tanıyırdı, Osman Mirzəyevi tanıyırdı. Yəni, bilirsən, doğrudan qiymətli İsmət Qayıbov, yəni, bunlar şəxsən mən tanıyırdım, Allah ruhlarını şad eləsin. Kimsə onu qərəzlə eləyibsə, rəzildən də rəzil olsun, nə deyim valla. Çox təəssüf. Mən də ona baxdım, o xüsusilisə Əvəz bəylə apardığı bu sahibədə. Çox təəccübləndim. Çünki valla məni şəhzə doğrasalardı İsmail bəy. Mən elə bir şey bilib saxlasaydım, mənə haram olsun. Mən...